Bakı dövlət uşaq bağçasından oğurluq edilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, naməlum şəxs pəncərədən içəri daxil olaraq oradan kompüter avadanlıqları və müşahidə kamerasının yaddaş blokunu oğurlayıb. Nəsimi rayon polis idarəsinin 19-cu polis şöbəsinin əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat-axtarış tədbirləri nəticəsində qeyd edilən hadisəni törətməkdə şübhəli bilinən Ağdaş rayon sakini, əvvəllər dəfələrlə məhkum olunmuş Habil Seyidov saxlanılıb. Ətrafında aparılan əlavə əməliyyat tədbirləri zamanı onun Nəsimi rayonunun Məhərrəm Küçəsində yerləşən Rus dili mərkəzindən, həmçinin üç kafe və bir PlayStation salonundan dörd televizor, oyun aparatları və sair qiymətli əşyalar oğurladığı məlum olub. Sağlanılan şəxs parəsinə cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb. Silsilə cinayətlər törətməkdə şübhəli bilinən Habil Seyidov tutularaq istintaqa cəlb olunub, araşdırmalar davam etdirilir.